İravanda keçirilən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv dövlətlərin iclası Ermənistan üçün ürəkaçan olmadı. Nəticədən narazı qalan Paşinyan təşkilatın bəyannamə layihəsini və Ermənistana yardım göstərilməsi üzrə birgə tədbirlər haqqında sənədi imzalamaqdan imtina etdi. Səbəbini isə layihənin yetərincə işləmədiyi ilə əlaqələndirdi. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının iclasının Ermənistanda keçirilməsi bu ülkənin baş naziri Nikol Paşinyana danışmaq imkanı verdi. Danışdı da, amma qulaq asan olmadı. Toplantıya ev sahibliyi etməklə Paşinyan Rusiya, Qazaxıstan, Belarus, Qırğızstan və Tacikistan liderlərinin mövqeyinə təsir edəcəyini düşünürdü. Alınmadı. Giriş nitqi ilə iclası açan Nikol özü deyib, özü eşitdi. Onun üzündən oxuması da diqqətdən yayınmadı. Elə çıxışının ilk cümlələrindən KTMT-nin Ermənistana dəstək verməməsindən, Azərbaycana təsir göstərməməsindən şikayətləndi. Sonunda isə Paşinyan təşkilatın bəyannamə layihəsini və Ermənistana yardım göstərilməsi üzrə birgə tədbirlər haqqında sənədi imzalamaqdan imtina etdi. O, bəyanatın kifayət qədər dəqiq işlənib hazırlanmamasını və bu səbəbdən onu bu formada imzalamağa hazır olmadığını dedi. Gündəliyə Ermənistan reallığı əks elətdirməyən iki bənd əlavə etmək istəyirdi, hansı ki o iki bəndin heç biri qəbul edilmədi üz dövlətlər tərəfindən. O bəndlərdən birində açıq şəkildə Azərbaycanla Ermənistan sərhəd məsələsində KTMT-nin hərbi dəstəyinin əldə olunması idi. Bundan imtina etdi KTMT. İkinci məsələ isə güya Azərbaycanın Ermənistana hücum etməsi ilə bağlı sentyabr ayında və Ermənistanın müəyyən ərazilərini işğalda saxlaması ilə bağlı məsələnin müzakirəyə çıxarılması və KTMT-nin bu prosesə, bu məsələyə qiymət verilməsi ilə bağlı. Heç bir bənd qəbul edilmədi və ümumiyyətlə müzakirə də olunmadı. Bununla da rəsmi İrəvan cavabını aldı. Siyasi şərhçilər deyir ki, Paşinyan sənədi imzalamamaqla ümidini qərbə bağladığını bir daha nümayiş etdirdi. Bir daha Nikol Paşinyan daxili auditoriyaya bununla bəyan etdi ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı Rusiya Ermənistanın istədiklərini həyata keçirmir və bundan sonra da keçirməyəcək. Həmçinin Nikol Paşinyan bu bəyannaməyə imza atmamaqla bir növ qərbin sifarişini yerinə yetirdi. Çünki bundan əvvəl Amerikanın, xüsusilə qərbin müəyyən rəsmi dairələri Yerevana səfər edirdi məhz həmin konferans ərəfəsində və onlar çalışırlar ki, Ermənistan bu təşkilatdan ayrılsın. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının İrəvan samiti bir tərəfdən Ermənistanın ümidlərini puça çıxardısa, digər tərəfdən Paşinyanın ikili oynadığını sübuta yetirdi. Nə qədər ki Nikol iki yol ayrıcında qalıb, hələ çox gözləntiləri özünü doğrultmayacaq.